Prezident olmasaydım müharibəyə qatılardım. Yeni Avazkom xarici və İstanbul'da xəbər verir ki, bunu Ukrayna Prezidenti Volodymyr Zelenski mətbuatı açıqlamasında deyib. Prezident olmasam orduya qatılardım, qida paylayardım, vuruşardım. Mən də insanam, bütün insanlar kimi hamımız yaşamaq istəyirik. Düşünürəm ki, ölməkdən qorxmayan yoxdur. Əgər varsa, bu sağlam yanaşma deyil. Hər insan kimi mən də qorxuram. Ailəmin həyatı öz həyatım üçün narahatam deyə Zelenski bildirib.